Əl-Fatihə Kitabı açan surəsi Bismillahirrahmanirrahim Mərhəmətli və rəhimli Allahın adı ilə Elhamdülillahi Rabbil Aləmin Həmd olsun aləmlərin Rəbbi Allaha Ar-Rahmanir-Rahim Mərhəmətli və rəhimliyə Məliki yəvmiddin Haqqı hesab gününün hökmüdarına İyyəkə nəbudu və iyyəkə nəstəyin Biz yalnız sənə ibadət edir və yalnız səndən kömək diləyirik. İhdinəs sıratəl müstəqim Bizi doğru yola yönəld. Sıratəl-ləzînə ənəmtə aleyhim Qayril məqdubi aleyhim Nimət bəxş etdiyin şəxslərin yoluna, qəzəbə uğramışların və azmışların yoluna yox.